Məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birləyinin işçilərinin əmək haqqlarına müddətli əlavənin məbləği müəyyən edilib. Bigaz reportaçısından xəbər verir ki, bu Nazirlər Kabinetinin yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqqlarına müddətli əlavənin müəyyən edilməsi barədə qərarında öz əksini tapıb qərara əsasən məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birləyinin işçilərinə aylıq vəzifə maaşının 4 misli məbləğində müddətli əlavə müəyyən olunub. Qərarın birinci hissəsində göstərilən müddətli əlavə iş vaxtına mütənasib olaraq 2020-ci il Mart'ın 1'inden iyunun 1'ine dek olan müddet için ödenilir.